Yevlax rayonunun Hürü Uşağı kəndi ərazisində Mingəçevir-Bəhramtəpə yolunda ölümlə nəticələnən yol qəzası baş verib. İki minik maşınının toqquşması nəticəsində sürücülərdən biri, 21 yaşlı Seymur Talıbov, hadisə yerində dünyasını dəyişib. Digər avtomobildə olan 6 nəfər isə müxtəlif dərəcəli xəsarətlərlə Mingəçevir şəhər mərkəzi xəstəxanasına çatdırılıb. 6 nəfər şöbəmizə daxil olmuşdur. Onun 3-ü uşaq, az yaşlı, 3 nəfər isə böyüklərdir. Bütün onlara yardım edilmişdir. Səhti travmaydı. Travmaları, elə bir ciddi travmaları yox idi. Yardım edilib, indi hal-hazırda nəzarətimizdədir. Məlumata görə xəsarət alan şəxslər Şəki rayon sakinləridir. Onlar Gəncə şəhərinə məktəb ləvazimatları almaq üçün gedirlərmiş. Hazırda faktla bağlı araşdırma aparılır.